Qoşunlar Qəzza şəhərini mühasirə etdiyi bir vaxt ABŞ dövlət katibi İsrailə səfər edir. Rəsmi Tbilisi bildirir ki, 3+3 formatı məhz Rusiyaya görə onlar üçün qəbul edilməzdir. Qafqaz üzrə mütəxəssis Mahaçqala hava limanına basqını şərh edir. İndi isə daha ətraflı. ABŞ dövlət katibi Antony Blinken cümə günü İsrailə səfər edib. Onun orada İsrail hökumətinə humanitar yardımın bölgəyə daxil olması üçün Qəzzaya hücuma fasilə verməsinə dair çağırış edəcəyi gözlənilir. Səfər Qəzza şəhərinin İsrailin quru qüvvələri tərəfindən mühasirə alınması, Həmas militantları ilə döyüşləri qısa müddətə dayandırmaq üçün diplomatik səylər və Qəzzada humanitar böhranın ağırlaşdığı bir vaxtda təsadüf edir. ABŞ Prezidenti Joe Biden çərşənbə günü İsrail və Həmas arasında müharibədə humanitar fasiləyə çağırıb. O, fasilə məhbusları çıxarmaq üçün vaxt deməkdir, vaxt verin deyib. Cümə günü İsrail təxminən bir ay əvvəl Həmasın İsrailə hücumundan sonra İsraildə ilişib qalan minlərlə fələstinli işçini geri göndərməyə başlayıb. Müharibə başlayandan bəri Qəzza zolağında ilişib qalan xarici vətəndaşların ilk qrupu çərşənbə günü Misirə daxil olmağa başlayıb. Cümə axşamı daha çox insan gedib. Cümə axşamı Dominikan Respublikasının prezidenti Luis Abinader ilə Oval Ofisdə görüşü zamanı Biden deyib ki, ikili vətəndaşlığı olan 74 Amerikalı təxliyə edilib. Milli Təhlükəsizlik Şurasının sözçüsü John Kirby jurnalistlərə daha 5 Amerikalının çərşənbə günü Rəfah sərhəd keçid məntəqəsindən Qəzzanı tərk etdiyini bildirib. Bu, trayektoriyanın düzgün istiqamətdə getdiyinə dair müsbət işarədir. Biz onların hamısının mümkün qədər tez çıxarmaq istəyirik, deyə Körbə bildirib. Onun təxminlərinə əsasən, Qəzzada 1200 ikili ABŞ vətəndaşları, qanuni daimi sakinlər və onların ailələri var. Xarici pasport sahiblərinin ölkəni tərk etməsi üçün Rəfah sərhəd keçid məntəqəsinin yenidən açılması Qətərin vasitəçiliyi ilə İsrail, Misir və Həmas arasında razılaşmanın bir hissəsidir. Rusiya Gürcüstan bölgələrini işğal etdiyi müddətdə Gürcüstan, Azərbaycan, Ermənistan, İran, Rusiya və Türkiyəni birləşdirən regional əməkdaşlıq formatında iştirak etməyəcək. Bu barədə Gürcüstanlı deputat bildirib. Bizim üçün bu format məhz Rusiyaya görə qəbul edilməzdir. Hakim Gürcü arzusundan olan deputat Nikola Samxaradze Gürcü mediasına bildirib və Tbilisinin bu formatın digər iştirakçıları ilə 2 və 3 tərəfli əməkdaşlıqda maraqlı olduğunu vurğulayıb. Qafqazda həm siyasi, həm də iqtisadi əməkdaşlığa töhfə verəcək şəraitin olması bizim üçün vacibdir. Bu sözdə formatın bir ölkəsi dövlətimizin ərazi bütövlüyünü kobud şəkildə pozursa və onun bir hissəsini tutursa, o zaman təbii ki, bu formatda iştirakın heç bir mənası yoxdur, deyə hakim qüvvənin nümayəndəsi bildirib. Samxaradze xatırladıb ki, Gürcüstan Rusiya ilə birlikdə Gürcüstanın ərazi bütövlüyü ilə bağlı məsələlər üzrə Cenevrə danışıqlarında iştirak etmək üzrə 15 illik təcrübəyə malikdir və bu danışıqlar zamanı o, münaqişənin həlli prosesini irəlilədə biləcək və ya işğalın aradan qaldırılması istiqamətində addımlara töhfə verə biləcək bütün qərarların qəbuluna mane olur. Ona görə də mənim Rusiyanın başqa formatda fərqli davranacağına dair heç bir illüziyam yoxdur. Gürcü arzusunun liderlərindən biri deyib. Xatırladaq ki, Azərbaycan, Ermənistan, Gürcüstan, İran, Rusiya və Türkiyə arasında iqtisadi və nəqliyyat əlaqələrinin qarşısının alınması üzrə əməkdaşlıq ideyası 2021-ci ilin oktyabrında Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan tərəfindən səsləndirilib. Moskva bu təşəbbüsü dəstəkləyib. Tbilisi əvvəlcə bəyan etmişdi ki, nə qədər ki Rusiya Gürcüstan ərazilərini işğal edib, əməkdaşlıq mümkün deyil. Bununla belə, bir mənalı imtinaya baxmayaraq, Rusiya vaxtaşırı Gürcüstanı 5 ölkə ilə 3+3 formatında danışıqlarda iştirak etməyə çağırır. Sosial antropoloq və Qafqaz üzrə mütəxəssis Denis Sakalov Amerikan səsinə müsahibəsində Mahaçqalada bir qrup insanın hava limanına basqınını şərh edib. Dagestana ещё до приземления самолёта из Тель-Авива. İzdiham Tel-Əvivdən təyyarə enmədən əvvəl Dağıstan hava limanına hücum etməyə başladı. Çünki bu hekayə Dağıstanın səhəri Telegram kanalı tərəfindən idarə olunmuşdu və kifayət qədər də uğurla idarə olunub. Belə cavab verə bilərəm ki, vəziyyətə münasibətin özü məni təəccübləndirmədi. Çünki İsrail Fələstinə və Həmasa münasibət rus dilli müsəlmanların kimliyinin bir hissəsidir və başqa münasibət gözləmək mümkün deyil. Çünki prinsipcə bütün İslam ümməti tutduğu tərəfdə yekdildir. Bu, belə desək, ağla qaradır. Onlar qulaq asdıqları din xadimlərinin ardınca gedirlər. Din xadimləri ola biləcəklərindən daha radikal olmağa məcburdular. Və bu, demək olar ki, tamamilə proqnozlaşdırılan qaçılmaz özünü təhrikdir.
bu vəziyyətə münasibət haqda. Pogroma, hətta belə demək olar ki, Yahudilərin iştirak etmədiyi klassik Yahudi pogromuna reaksiya odur ki, bu gözlənilən reaksiyadan bir qədər kənara çıxır. Bəs nə gözləmək olardı? Bəli, hamı mətbəxtdə, məsciddə, ictimai yerlərdə, WhatsApp-da hamı qınayacaq və hamı qəzza zolağından şəkillər yerləşdirəcək, hamı İsrail hərbiçilərini pisləyəcək, hamı bombardmanları pisləyəcək. Hər kəs mütləq İsrail ordusunun qəddarlığını qeyd edəcək və Həmasın etdiklərini unudacaq. Konkret olaraq bu halda mən nə biri, nə də digərini haqq qazandırıram. Yəni terror aktı törədilib və terror aktına cavab var. Belə şəraitdə terror hücumuna reaksiya çox nadir hallarda ağrısız olur. Burada da bununla əlaqədar itkilərin qaçılmazlığından danışmağa ehtiyac yoxdur. Onları azaltmaq olardı, bu başqa məsələdir. Və prinsipcə, ictimaiyyətin bir hissəsində fələstinlilərə, digər hissəsində isə İsraillərə nifrət var ki, bu siyasiləşdirilmiş məsələdir. Çünki prinsipcə, terrorçular var, hərbçilər var və mülki insanlar var ki, onlar həmişə qurban vəziyyətinə düşürlər. Bu başqa məsələdir. Amma gözlənilə bilən reaksiya Qaraçay çərkəzində oldu. Belə ki, orada Yahudiləri Qaraçay çərkəzinə buraxmamaqla bağlı kiçik bir miting keçirildi. Kabardin-Balkarda da bir hadisə oldu ki, orada tikilməkdə olan Yahudi mərkəzinin ərazisində təkər yandırıldı və sanki Yahudi mərkəzi yandırıldı. Yəni, prinsipcə, bəli, söz-söhbət gözlənilən idi. Amma bu cür hərəkətlər yox. Hərəkətləri qızışdırmağa çalışırdılar. Düşünürəm ki, bunu Rusiya xüsusi xidmət orqanları da edirdi. Düşünürəm ki, deyirəm ona görə ki, məndə heç bir dəlil yoxdur. Amma belə bir anlayışım var ki, bu onların oynadıqları oyundur. Çünki ümumilikdə Putin rejimi ikinci cəbhəyə, İslam cəbhəsini oynayır. O, müsəlmanları təkcə İsrailə deyil, həm də Ukraynaya və Qərbə qarşı yönəltmək vəzifəsini yerinə yetirir və bu onda kifayət qədər effektiv şəkildə alınır. Müsəlmanların nə dərəcədə əsirli olacağı isə başqa məsələdir. Amma Uytaş havalimanındakı bu proqram bir qədər qeyri-adi hadisədir. Çünki burada Putinin Həmasın tərəfində dayanmasına, müsəlman kimliyinin baş verənlərə uyğun reaksiya tələb etməsinə, Rusiya xüsusi xidmət orqanlarının onları qızışdırmasına, bütün bu kifayət qədər bürokratik və ya virtual prosesə Dağıstanda səfərbərliyə qarşı Etirazdan başlayaraq kütləvi aksiyalar təşkil edən bir kanal kimi özünü çoxdan təsdiqləyən Telegram kanalının təşkilatı resursu da qoşuldu. Bu kanalın sahibi Karat kəndindən olan Dağıstanlı Avar Bakar Abakarov artıq işıqlandırılıb. Onun tərcüməyə halı bəzi səhvlərin olmasına baxmayaraq bir qədər ətraflı şəkildə təsvir edilib. Və prinsipcə Bakar Abakarov kifayət qədər fəal müsəlmandır, inancları olan biridir. Və mən deyəcəm ki, yəqin ki, ümumi fona, bürokratiyanın o cümlədən kəşfiyyat xidmətinin hərəkətlərinə belə bir aktivistlik qoşuldu ki, bu, pogromun mahiyyətcə təşkil prosesini tamamladı. Dünyaya baxış proqramını izləyirsiniz. Saipi adı ilə tanınan fransız rəssam Guillaume Legros Hataydakı dağıntılara diqqət çəkmək üçün rəsm əsərini təqdim edib. Ətraflı son reportajımızda. Memleket artık yaşayan ölüler görecek. Sevdiklerinin mezarını bilmeden geçip gidecek. Adı 11 şehir diye anılacak. Binlerce ölüler için alt yakılacak. Onca insan topraksız, çocuklar annesiz, anneler evlatsız, bir memleket insansız kalacak. Türkiye'de baş veren zelzeleden sonra dünyanın birçok yerinden desteğe gelenler oldu. Onlardan biri de Saipe Artist adıyla Instagram'da bilinen İsviçre'de yaşayan Fransız ressamdır. Fransız ressam Türkiye'ye gelerek dağıntıların arasında birbirine möhkemce tutunmuş iki el resmi çekti. Ve bununla da bütün dünya medyasında ses getirdi. Çektiği resimlerden elde ettiği kazancla Hatay'a, Antakya'ya destek olacağını bildirdi. Eserle ilgili gerçekten çok duygulandık biz bunu gördüğümüz an. Özellikle bunu görmek için geldik buraya. Keşke birlik ve beraberlikte doğduğumuz bir şehir zaten bizim Sünnisi, Yahudisi, Alevisi, Ermenisi daha sayamayacağım bir sürü insan mezhebinde yaşıyorduk kardeşçe. Çok da güzel bir kavram olmuş. Ellerinize sağlık. Biz bir şekilde burada kalmaya çalışıyoruz ama yani nasıl olacak biz de bilmiyoruz açıkçası. Yani yaşamak sadece nefes alıp vermek midir?
Bu yeterli midir bilmiyoruz ama bir yandan da burayı terk edemiyoruz, gidemiyoruz. Bu Fransız sanatçı arkadaşımızın bunu düşünmesi, oradan konforlu alanından çıkıp buraya gelmesi ve böyle bir şey yapması bizim yalnızlığımızı bir nebze olsun azaltıyor ve çok mutlu etti bizi. Teşekkür ediyoruz kendisine. Instagram'da yazdıklarına esasen ressamın Antakya'daki son eseri olarak bilinen resim barışı temsil etmek maksadıyla çekilmiştir. Yani buraya çok yardım geldi ama o yardımları kimse göremedi burada. Konteyner kentler yapılıyormuş, bilmem ne yapılıyormuş. Benim 4 tane dairem gitti. Ama yapacak bir şey de yok. Yardım da gelmedi, bir şey de gelmedi buraya. Biz de bazen de diyoruz ki keşke biz de ölseydik de hani bu sıkıntıları yaşamasaydık. Çok güzel bir şey yapılmış. Hatta ben bunu Kıbrıs'tayken gördüm. Özellikle buraya geldim. Sırf bu eseri görmek için ve yapanın da gerçekten hani eline koluna sağlık. Kim yaptığını bilmiyorum ama hani gördüğümde ben çok duygulandım. Türkiye'nin birçok yerinden, xüsusilə də Hatay şəhər sakinləri məhz bu şəkli görebilmək, biraz da olsa özlərini tək hiss etməmək məqsədilə buranı tez-tez ziyaret edirlər. Hatay'dan mən Lalə Qurbanova, Amerikanın səsi üçün. Bu hafta dünyaya baxışa sizə çatdıracaqlarımız bu qədər. Proqramlarımızı amerikanisesi.org vebsaytımızdan izləməyi unutmayın. Ən son məlumatları bizim Instagram hesabımızdan da əldə edə bilərsiniz. Hər həftə sonu əməkdaşımız Dilşad Əliyarlının təqdimatında efirə gedən Amerika İcmalı proqramı vasitəsilə həftənin hadisələrinin icmalını izləyə bilərsiniz. Proqramda müsahibələr, təhlillər və həftə ərzində baş verən ən son xəbərlər yer almaqdadır. Buna əlavə bizi Amerika Səsinin Telegram kanalında da izləməyi unutmayın. Gündəlik xəbərlər və məlumatlar digər sosial media vasitələrlə yanaşı Telegram kanalımızda da aktiv şəkildə yayınlanır. Telegramda VOA Azərbaycan axtararaq kanalımıza abunə olmağı unutmayın. Amerika Səsinin efirindən mən Fərid Ordiyev sizlərlə sağolaşıram. Hələlik.